Cəllab adlı Kamran təqdim edir. Çoxu düşünür varlı insanın nədir dərdi, varlı tanıyıram ki dərdi də pul qədərdi, bəzi adamlar kimi var gəldi gedərdi, adam kasıb olandan olar, har, adam kasıb olandan olar. Kim ki qapımı döyürən əziz qonağımdır, qonağa səxavətli görünmək marağımdır, olmasa da heç kimim Allah dayağımdır. Adam kasıb olandan olar, har, adam kasıb olandan. Kamran Production təqdim edir. Pul hər şeyi həll edir.